Gecə növbəsi işi var yoldaşlar. Əgər kimsə gecə növbəsində iş axtarırsa, bildirim ki, gecə növbəsində bir sıra işlər var. Yəni onlar haqqında məlumat verim sizə. Bazar Store-dadır yoldaşlar. Həm Gənclik, həm 28 may, həm də inşaatçılar belə deyim, filiallarındadır. Bu işə də müraciət eləmək üçün CV-nizi göndərməlisiniz. Deməli, nə vakansiyalardır? Həm satıcı işi var, həm soyuq qida üzrə, həm digər. Həmçinin kassir işi var, həmçinin mühafizəçi işi var. Gecə növbəsinə lazımdır yoldaşlar, bir daha bildirirəm. Ümumiyyətlə, bu Bazar Store-daydı. Amma digər yerlərdə də gecə növbəsində işlər var və yaxud da part-time işlər var. Ümumiyyətlə, nəinki bu dediyim tipli işlər, digər sahələr üzrə də işlərlə tanış olmaq istəyirsinizsə, həmçinin bu işə müraciət etməkdə çətinlik çəkirsinizsə, özəl dəstəklər üçün əlaqə vasitəsini yaza bilərsiniz. Ümumiyyətlə, iş tapmağınızla bağlı çətinlik çəkirsinizsə, həmin əlaqə vasitəsini yaza bilərsiniz. Əlaqə vasitəsi də profildə qeyd olunubdur. Siz bu videonu harada görürsünüzsə, orada Toğrul Əzizov adlı kanala daxil olun. Kanala daxil olduqdan sonra profildə əlaqə vasitəsini görə bilərsiniz. Siz də o həmin əlaqə vasitəsinə mesaj yazıb özəl dəstək əldə edə bilərsiniz. Sağ olun, salamat qalın, işsiz qalmayın.